UEFA Şampiyonlar Ligası'nda 2022-2023 yıllar mövsümü için 1/4 final mərhələsinin püşkü atılıb. İsveçrənin Lyon şəhərində baş tutan tədbirdə yarışın son qalibi Real Madrid, qeyri-sabit mövsüm keçirən Chelsea'ye rəqib olub. 8/1 finalda Porto'nu məğlub edən Inter, Portugaliya təmsilçisi Benfica ile yüz-yüzə gələcək. A seriyasında çempionluğa əsas namizəd Napoli komandası İtalyanın digər klubu Milan'la qarşılaşacaq. Mərhələnin digər oyunları isə favoritlərdən Manchester City və Bavaria arasında baş tutacaq. Qeyd edək ki, tədbirin davamında yarım finalda hansı cütlərin qarşılaşacağı məlum olub. Real-Chelsea mübarizəsində güclü olan kollektiv növbəti mərhələdə Manchester City Bavaria cütünün qalibi ilə üz-üzə gələcək. Napoli və Milan arasında oyunlarda yarım finala adlayan komanda isə Inter veya Benfica'ya rəqib olacaq. Xatırladaq ki, Çempionlar Ligasında 1/4 finalın ilk maçları aprelin 11-i və 12-si, cavab görüşləri isə aprelin 18-i və 19-u keçiriləcək. Yarım final mərhələsində ilk oyunlar mayın 9-u və 10-u, cavab qarşılaşmaları isə mayın 16-sı və 17-si baş tutacaq. Əlavə edək ki, yarışın final görüşü iyunun 10-u İstanbuldakı Atatürk Olimpiya Stadionunda keçiriləcək.